Qəbulda müxtəlif sosial təbəqədən və yaş həddindən olan 50-yə yaxın vətəndaş iştirak edib. Komitə sədri onların müraciətlərinə baxıb, təklif və xahişlərini diqqətlə dinləyib. Qəbula gələn vətəndaşların əksəriyyətinin müraciəti xüsusi mülkiyyətdə olan daşınmaz əmlak üzərində hüquqların dövlət qeydiyyatına alınmasına aid olub. Belə ki, onlardan bir qismi onlara ayrılan və ya alqı-satqı ilə əldə etdikləri torpaq sahələrinin, bir qismi yaşadıqları fərdi həyət evləri və mənzillərinin, digər qismi isə kommersiya məqsədi ilə istifadə etdikləri qeyri-yaşayış sahələrinin özəlləşdirilməsi ilə qədər müraciət ediblər. Sədr komitənin səlahiyyətlərinə aid olan bir sıra vətəndaş müraciətlərinin dərhal həlli üçün müvafiq tapşırıq və göstərişlərini verib. Eyni zamanda vətəndaşlara komitənin fəaliyyətinə aid olan məsələlərlə bağlı hüquqi tələblər izah edilib və məsləhətlər verilib. Komitənin səlahiyyətlərinə aid olmayan müraciətlər isə aidiyyatı qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb və həmin qurumlara yönəldiləcəyi bildirilib. Nuranə Tərlanqızı, Vüsal Əkbərov, Astara.